Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Asr'ın kitabı 14. dersi. Revan'dan Abdurrahim okuyacak diyalogu. Okuyun. Eddarsul Rabi'a Aşar, 14. ders. Bismillah Revan. Esselamu aleyküm. Esselamu aleyküm. Ve aleyküm selam ve rahmetullahi ve berekatuhu. Ha, burada bayağı izahımız yarımçık kaldı. Fikir verin. Ve aleykümüs selam sözü. Burada yazı görsənir de yəqin ki sizdə. Baxın, aleykum sözüdür, sukunla bitir. Düzdür. Esselamu sözünü de neyin edik? Demek dedik ki, əliflə ləm burada oxunmur. Düzdür. Sin, şəmsi hərf olduğuna görə. Şəddələnərək oxunur. Şəddə də nə deməkdir? Yəni, sanki iki qoşa, yəni bir qoşa hərfdir də, iki dənə hərfdir. Birincisi sukunlu, ikincisi isə hərəkəli. Və sini burada gördünüz yazmışam. Demək ki, burada iki dənə sukunlu hərfin qarşılaşması oldu. Mim və sinin. Və biz demişik ki, bu ərəb dilində mümkün deyil və mütləq bir köməkçi hərəkədən istifadə eləməliyik ki, keçid üçün. Birinci sukunlu demək, hərfin üzərinə bir hərəkə əlavə etmək lazımdır və bu halda da dedik ki, bu vav olacaq. Yəni, bunu belə yadda saxlayın. Yəni, əgər mimlə bitirsə, yəni bu damirlərdə də, məsələn, və aleykum, görürsünüz burada damir kəf damiridir və burada mim cəm üçün istifadə olunan hərfdir. Yaxşı, və aleykə, məsələn, nədir? Sənin üzərinə, düzdür. Aleykum, burada yenə də kəf qalır, ancaq mim cəmi bildirən bir hərfdir. Və ya entum, hum və s. Bunlar hamısı görürsün, mimlə qutarır. Mimul cəm, yəni cəm bildirən mimlə qutarır. Əgər cəm bildirən mim, sukunlu mimdən sonra başqa bir sukunlu hərfə keçid olarsa, onda damma ilə keçid eləyəcək. Və misal üçün, və aleykumus sələmu, ya, aydındır. Ondan sonra başqa misallar yazdım ki, və aleyhim əssəlam, necə deyirik? Və aleyhimus sələmu, onların üzərinə salam olsun, onlara salam olsun. Həmçinin fikir verin, yazmışam ki, əntum əl-ənə fil-fasli. Fikir verin, əntum da neylə bitir? Əntum da cəm bildirən mimlə bitir. Əl-ənə sözündədəki nədir? Yenə də demək bu vəsləli əlif olduğuna görə oxunmur, düzdür. Nə oxunur? Ləm oxunur, ləm də sukunlu oxunur. Ona görə də yenə də iki dənə sukundur, yenə də mim olduğuna görə burada nə qoyuruq? Damma qoyuruq və olur əntumul ənə filfasl. Aydındır? Sonra bayaq, indi bizdə burada kəsildi, yəni YouTube-dakı izləyənlər bilmir. Biz 5 dəqiqə başlamışdıq dərsə, ancaq internet probleminə görə, daha doğrusu Zoom-dakı problemə görə təzdən başlamalı olduq. Və burada bayaq qardaş oxuyanda və rəhmətullahi sözündə demək kəsrə oxumamışdı. Niyə görə burada kəsrə olmalıdır? Abdurrahim. Allah sözü, ləfzul cələlə. Niyə? Çünki müəllim orada idafə qaydası var. Barakallahi. Allahın rəhməti. Ayəsə o, rəhmətu Allahi, yəni rəhmətullahi idafədir. Rəhmətu burada mudafdır. Ləfzul cələlə, Allah sözü isə demək nədir? Mudaf eləkdir. Yaxşı, davam eləyin. Əhədul fityəti. Əhədul fityəti nə deməkdir? Yəni, cavan oğlanlardan biri. Əhəd bir deməkdir. Cavan oğlanlardan biri. Mudaf-mudaf iləkdir qaydasında. Əhədul fityəti. Əhəm, buyur, rəvan. Keyfə həlükə, ya əxi. Ey qardaş, halın necədir? Siz də əxidir, mən də əmmidir. Əmmi. Keyfə həlükə, ya əmmi. Ey əmmi, halın necədir? Ey əmimi. Mənim əmim. Çünki burada nə var? Damir ya var. Ya ul mütəkəllim, yəni mənim əmim. Ey əmim,
Halın necədir? Veya necəsən? Buyur, davam elə Abdurrahim. Ana bi xayrin və elhamdülillah. Mən yaxşıyam, elhamdülillah. Məlim, elhamdülillah sözünün mənası nədir, necə olur? Elhamdülillah kimi deyə bilərsən. O bu söz bizim dildə var. Amma belə həm yalnız Allah'a məxsusdur deməkdir. Kayfa halukum halukum men antum? Siz necəsiz? Siz kimsiz? Rəvan davam elə. Nahnu ahaduhum. Hamz onu da oxu. Ahaduhum. Ahaduhum nə deməkdir? Baxın, bayaq ahadul fityati deyirdi. Cavan oğlanlardan biri. İndi əlfityatu sözünü nə elədi? Damir ilə əvəz elədi. Onlardan biri dedi. Ahaduhum onlardan biri. Yəni cavan oğlanlardan biri. Aha, nahnu. Nahnu abna'u el el doktori mufsi. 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 Nahnu fikir ver. Birincisi əbna u deyib sonra əl doktori demə. Dəl nədir? Şəmsi hərfdir. Özdə bitişdir bunu. Əbna u doktori. Bu sözü bilmirsən nədir Rəvan? Mousi dediyin. Mən bilirəm, bilirəm. Hə, de onda. Yox, mən Mousi'yi bilmirdim. Mousi nə deməkdir? Bəlkə Musa'dır. Araba. Musa, İsa, keçmiş yaxı bu sözləri. Musa. Doktor Musa, biz Doktor Musa'nın oğullarıyıq. Oğluyuq, oğullarıyıq. Bəsdir. İndi Abdurrahmanla Muhammed oxusun. Mən Həmidə müəllim. Bəli. Əhlən və səhlən və mərhəbən. Xoş gəlib səfa gətirmişsiniz. Əbukum sadiqi. Atanız dostumdur. Əynə ammukum şeyx. Əynə ammukum şeyxu İsə. Əminiz şeyxu sahabdadır. Bitişdir. Ammukum şeyxu İsə. Əynə. Sağ ol. Demək, birincisi, əhlən və səhlən və marhəbən bu salamlama və xoş gəldi deməkdir. Əhlən və səhlən, yəni xoş gördük, xoş gəlmişsiniz və s. Marhəbəndəki hələ mərhəba deməkdir, yəni salamlama mənasındadır. Yəni onları salamlayır, bir xoş gəlmişsiniz. Və burada fikir verin, eynə ammukum, Abdurrahman sonradan düzəltdi ki, ammukumuş şeyxu İsə. Niyə görə? Çünki birinci sukunlu hərif nədir? Mimdir. Yəni cəm bildirən, damirlərin sonunda olan mimdir. Aha, Muhammed oxu. Əhəduhum, onlardan biri. Huva məridun, o xəstədir. Huva ənə fil müstəşfə, o indi xəstəxanadadır. Davam edin. Şəfəhullah, mən həzihi tiflü ləti məkum. Bir de men hâzihi tiflü lleti ma'kum. Tiflü değil, tifle tudu. Men hâzihi tifletu lleti ma'kum. Sizinle birlikte olan fikir verin. Aha, bu kız uşağı kimdi? Şefahullah, yadda saxlayın, bu duadır. Ümumiyyətlə dualar, demək, əsasən keçmiş zaman feilləri, keçmiş zaman bildirən feillərin köməyi ilə düzəlir. Bəzən indiki zamanda da düzəlmək olur. Məsələn, deyir ki, şəfəəkallah. Biz hələ düzdür ki, feilləri keçməmişik ki, bunu yəni təfsilat keçir. Amma ümumiyyətlə bunları əzbərliyində, çünki danışıq dilində də lazımdır. Fikir verin, şəfəəkallah. Şəfə demək, feil madıdır, yəni keçmiş zaman feilidir. Allah sənə şəfa versin demək istəyirsə, şəfək Allah deyirsən. Allah ona şəfa versin deyirsənsə,
Şefahullah. Aydındır. Bunları yadda saxlayın. Veya Allah sənə hidayət versin. Hədəkallah. Hədəkallah. İnşallah keçəcək bunları. Yaxşı, davam elə. Məhəmməd, sənsən. Əhəduhum, onlardan biri. Hiyə uxtunə, o bizim bacımızdır. Aha. Demək, at-tıflətu sözünə fikir verdiniz də. At-tıfil deyəndə uşaq, ümumiyyətlə, yəni oğlan uşaq. Demək, o da əgər təhniz qəbul eləyərsə, at-tıflətu olacaq qız uşaq. Aha, Abdurrahman. Biraz tez. Məsmuhə, onun adı nədir? İsmuhə Leyla, onun adı Leyladır. Əynə beytukumul cədidu? Yeni eviniz haradadır? Beytunəl cədidu qaribu minəl mətari. Yeni evimiz... Qaribu? Qaribum minəl mətari. Yeni evimiz... Mətari. El matar hava limanı. Hava limanı. Hava limanından yaxındır. Bizim dildə qardaşlar, hava limanından yaxın deyilmir. Hava limanına yaxın deyilir. Evə yaxın, məscidə yaxın. Ərəb dilində düzdür. Minlə işlənir, dandənlə işlənir. Ancaq bizim dildə olduğu kimi tərcümə eləmək lazımdır da. Ona görə deyirik ki, hava limanına yaxındır. Yaxşı, burada bir məsələyə fikir verməyimizi istəyirəm. Demək, Abdurrahman, sən oxudun ki, Beytukumul cədidu. Qoy yazın bura, Beytukum. Əl-cədid. İndi mənə sən de görüm, burada əl-cədid sözü. Niyə görə mərifədir? Niyə bura əl qoşul? Nət. Hansı sözün nətidir? Beytukum sözünün nətidir. Beyt sözünün nətidir. Yaxşı. Bəs niyə görə, nə olar nəti olanda? Niyə əl qoşulub? Niyə mərifədir? Hə? Burada beytukum, yəni sizin eviniz izafə var da, yəni mudaf da olur. Aha, demək ki, beytukum biz demişdik ki, əgər bir isim, demək, müəyyən başqa bir ismə, müəyyənlikdə olan, mərif olan başqa bir ismə idafə olunarsa, onda o isim özü də nə olacaq? Mərif olacaq. Düzdür? Bəli. Və demək, isim mərifənin qisimlərini keçəndə də qisimlərindən biri nə idi, Abdurrahman? Damir qoşulmaz. Aysa o, damir. Bütün damirlər demişdik ki, nədir? Mərifədir. Ona görə burada beyt sözü. Demək, damirə qoşulduğuna görə özü də olur mərifə. Ona görə də bu sözün, bu mərifənin nəti də nə olur? Mərif olur. Əl-cədid. Eyni şey də Muhammed sən oxuduğundadır. Fikir ver. Deyir, beytunəl cədidu. Yenə də burada nə? Nədir? Damirdir. Damir də nədir? Mərifədir. Ona görə beyt sözü də burada mərif olacaq. Və onun nəti də nə olur? Əl-cədidu. Yəni, müəyyən olur. Yaxşı, davam edin. Abdurrahman, nə oldu? Əntum fil mədrasəti fənəviyyəti siz orta məktəbdəsiniz mi? Siz yuxarı siniflər üçün olan məktəbdəsiniz mi? Lə, xeyr. Nəhnu bil cəmiyyəti. Biz universitetdəyik. Ənə fi kulliyyətil həndəsəti.
Ben hendese fakültesindeyim. Ve Mahmudun fi kulliyeti tıbbi. Mahmud ise tıp fakültesindedir. Ve İbrahimu fi kulliyeti şeriatı. İbrahim ise şeriat fakültesindedir. Ve Yusufu fi kulliyeti ticareti. Yusuf ise ticaret fakültesindedir. Barakallahu fik. Demek kulliye sözü nedir? Fakülte. Ondan sonra el-hendese, birisi de hendese demeydi, mühendislik. Yani hendese deyende mühendislik. At-tib, hele tibdi. Şeria, şeriyatdi. Et-ticarada, ticaretdi. İndi dəyişək oxuyanları, qoy müthişlə əfqam oxusun. Bu sizi oxutduranda pauzalarımız çox olur, dərsin vaxtından gedir. Yəni, əgər dərsdə sizsə hazır olun da hər an çağıra bilərim. Hə, bismillah. Mən oxuyuram birinci mənim. Oxu, fərq eləmir. Hamidin. Hamidun. Hamidun. Men zalikal feta lazi fi seyir. Belki oku biraz eşitim. Men zalikal feta lazi fi seyaratukum. Qabağında fi var. Seyara seyarat fi nədi? Hərfücər. Hərfücər özündən sonraki ismə nəyinir? Məcrur eləyir. Aha. Məcrur eləyirsə, bu seyarat tukum sözü var ha burada. Bu iki dənə sözdən ibarətdir də. Əfqan fikir ver. Seyyara sözündən və kum belə deyə də damirindən. Düzdür? Bəli. Burada əslində damir kəfdir, mini də cəmi bildirir. Nəysə, kum deyirik biz ona. Səyyara, bir də kum. Düzdür? Hı. Əgər fi səyyarati olsaydı, kum olmasaydı burada, necə deyəcəkdim? Səyyarati. Fi səyyaratin deyəcəkdim. Düzdür? Bəli. İndi nə dəyişdi ki? Heç bir şey dəyişmədi axı. Sadəcə nə oldu? Bunun üstünə biz gəldik. Damir. Seyyaratikum. Aysa. Mudaf olduğuna görə bunun tənvini düşdü, o tək bir dənə kəsrəsi qalacaq da. Fi seyyaratikum. Təmər bu da ki, buna bitişdiyinə görə sözün sonunda artıq olmur. Ona görə də təməftuhə çevrilir. Olur fi seyyaratikum. Davam edin. Müthiş, burada sənsən. Əlim, oxuyum mən. Oxu. Kum zəmiri. Tərcüməsi? Ha, bir də Əfqan qardaş, sən oxuyanda mən zəlikəl fətə lədi deyirsən. Elə demə. De ki, mən zəlikəl fətə lədi. Fətə lədi deyirəm. Hansı bitişdir? Səs çıxmır. Ha, yəni orada vəslə olduğuna görə, görsən, əl-fətə, əl-lədi, hər ikisi vəslə ilə başladığına görə, orada əlif oxumur, dərhal keçirsən. Mən zəlikəl fətəllədi fi səyyaratikum. Bir sizin maşınınızda olan o cavan oğlan. Cavan kimdir? Oğlan kimdir? Aha. Azər oxu. Huva zəmili. O yoldaşımdır. Əfqandan. Mən əynə huva. O haradandır? Mən olur Əfqan. Min əynə huva. Aha. O haradandır? Aha. Huva minəl İngiltərra. O İngiltərədəndir. Məsmuhu. Adı nədir? İsmuhu Williamu. Adı Williamdır. Əmsələmu huva. Düz oxu. Əmsələ. Əmsələ.
A muslimun huwa. E muslimun huwa. Muslimun huwa. O Müslümandır mı? La. O Nasrani değil. Abuhu ustaz. Arapça okula. La huwa. Sesin gedire senin. Bak okudum Arapça. La huwa Nasrani. La şey, o Nasrani'dir. Abuhu ustazi. Atası müellimdir. İsmuhu doktoru Eduardo. Adı doktor Eduard'dır. Ha, saxla indi. Demek bir la huwa Nasraniyun. Nasraniyun Hristiyan demektir. Nasrani. Nasraniyunun cəmi yəqin ki gələcək dərsdə Nəsaradır. Əbuhu ustadi. Sən deyirsən atası müəllimdir, yox. Atası ustadımdır, müəllimimdir. Bu damirləri unutmayın tərcümə eləyəndə. Mənim müəllimimdir. İsmuhu doktoru Eduardo. Adı doktor Eduarddır. Yəni burada ad Eduarddır, doktor sadəcə elmi dərəcədir. Hə, davam elə. Əfqan. Əzəhəbtum iləl müstəşfə li ziyarəti əmmikum əmmikumul yovmə əmmikum əmmikum kumul yovmə. Aysin, tərcümə elə. Ziyarəti ziyarətdir də. Ləmdəki üçün deməkdir. Onlar xəstəxanadan bir əzəhəbtum. Onlar xəstəxanadan əzəhəbtum çıxdılar. Onlar deyil, siz getdiniz. Deyirsiniz bugün xəstəxanaya əminizi ziyarət etmək üçün getdinizmi? Başa düşdün, Afqan qardaş? Bəli, bəli. Li burada ləm nə üçündür? Üçün bildirir. Yəni, məqsəd bildirir. Li ziyarəti, ziyarət üçün. Əmmikum, sizin əminiz. Əl-yovmədəki bugündür. Siz bugün əminizi ziyarət etmək üçün xəstəxanaya getdinizmi? Hə, oxu. Mən oxuyuram. Naam. Yox, mən oxuyuram. Naam. Zəhəbnə. Bəli. Biz getdik. Aha. Bu mətni 10 dəfə oxuyursunuz. Fikir versiniz, oxumaqda çətinliyi çəkir bir çox tələbə. Yəni siz. Ona görə də inşallah görüm indi imkan olsa yəqin ki biz ayrıca qiraət dərslərinə də başlayarıq. Kiçik mətnlər götürüb onları da oxuyarıq ki oxumağımız yaxşılaşsın. Bəsdir, bağlayın mikrofonları. İndi başlasın Elçin. Təmərin. Əcib ənil əsilətil ətiyə. Aha, nə deməkdir? Əcib, cavab ver. Gələn suallara cavab ver. Ay, sağ ol. Min antum. Min yox. Siz mən antum. Mən antum. Siz hardan? Eynə. Min eynə demir. Mən antum deyir. Mən antum. Siz hardan? Sən hardan? Siz hardansınız? Yox. Mən antum. Mən nə deməkdir? Mən nə deməkdir? Mən. Hı. Damdan da. Min demirəm, elçin, mən. İsmu istifham. Lil-aqil. Antum, hə. Mən kim deməkdir? Nəsə olub bugün sizə? Deyəsən, yorulmuşsunuz. Mən kim deməkdir? Kim? Antum nədir? Siz kimsiniz? Ayso, siz kimsiniz? Aha. İndi bunu nə edəcəksiniz?
Mətnə uyğun mətindən tapacaqsınız. Burada soruşur ondan ki, mən əntum. O da nə deyir? Necə cavab verərsən məsələn? Deyirsən ki, biz Doktor Musanın oğullarıyıq. Biz Doktor Musanın oğullarıyıq. Əbnə o kum. Nəhnu əbnə o Doktori Musa. Nəysə, mətindən baxıb cavab verəcəyiz. İkincini oxu. Eynə Beytukum. Sizin Aha. eviniz haradır? Aha. Deyinə, evimiz, birinci belə başlayırsan. Evimiz, hə. Nədir evimiz? Beytukum. Bizim evimiz. Beytuna. Aha. Beytuna, indi orada mətində bir qaribun, nəsə də, minəl matari və ya nəsə deyəcək. Üçüncünü oxu. Mən Rabbikum. Sizin Rəbbiniz kimdir? Rabbikum niyə? Orada mən de Rabbikum. Yox, onu demirəm. Rabbi niyə? Rabbe niyə? Yaxşı, başa sal da, bəlkə də düzdürsən. Başa sal niyə? Yox, burada mən Rabbikum. Ona görə ki, bu hərfi car da, mən Rabbikum. Ay Elçin, sən minlə mənin arasını əməllicə qarışdırırsan. Hərfucar olan, qardaş, kəsralıdır, mindir, min. İsm-ü istifham olan məndir. Min dandəndi şəkilçisini bildirir. Mən isə kim? Yaxşı? Bəli, bəli. Hə, mən Rabbukumdur burada. Sualdır. Özlə, mən Rabbukum əslində düzgün oxunuş necə olmalıdır? Quran oxumaqdan bilirsən. Quran oxuma qaydalarından bilirsən. Əgər ay sağ ol. Mən Rabbukum olmalıdır. Mən Rabbukum. Çünki əgər nundan sonra və ya tənvinli hərfdən sonra ra, ləm və ya nun gələrsə, düzdür? Nə olur? Birinci, yəni nun, nun tamamilə bir oxunuşda o birisi şəddələnərək oxunur. Olur Mən Rabbukum. Nə deməkdir mən Rabbukum? Sizin Rəbbiniz kimdir? Sizin Rəbbiniz kimdir? Cavabını necə verəcəksən? Rabbuna Allahi. Kəsralı demə. Bak, kəsralı deməyə nə vadar eləyir sizi? Bak, mən onu başa düşünürəm. Baxın, qardaşlar, kəsralı o hal da ola bilər ki, biz iki dənə hal keçmişik də kəsralı üçün. Birinci o isimdən qabaq hərfucar olmalıdır və ya mudaf-mudaf eləyə olmalıdır. Bunların heç biri yoxdursa, niyə onu kəsrə edirsən? Rabbunəllahu. Rabbunəllahu. Aydındır? Bəli. Hə. Onu yadda saxlayın. Əgər kəsrəni orada vacib eləyən bir şey yoxdursa, kəsrəliyən heç nə yoxdursa, nə harfucar var, nə mudaf-mudaf iləhidir. Yəni, orada kəsrə ola bilməz. Ondan sonra da Rabbun Allahu, indi tutaq ki, Eyrabında çətinliyi çəkirsən. Çünki Eyrabı burada, yəni, mübtəda xəbərdir də, ismi cümlədir. Hər ikisi mərfu olmalıdır. Ancaq lap bunu deyək ki, bilmirsən, unudursan, hələlik çətindir, təzə başlayırsan, onda bax, orada nə harf ucar var, nə mudaf mudaf iləyik var. Mən bunu niyə kəsr eləməliyəm ki? Aydındır. Yaxşı, birinci tapşırıq budur, yazarsınız. Birinci tapşırıqa yazın. Cavablayın da, yəni. Sonra, davamı da var əslində burada. Məlugatukum, necə cavab verərsən? Məlugatukum, lügəti... Lügatukum sizin soruşur. Demək, biz cavab verənlər kimdir? Cəmdir. Biz. Lügatuna. Aşa, lügatuna. De orada əl-ərabiyyətu yaza bilərsən. Nə bilim, urdiyyətu, əl-əzərbeycəniyyətu, əl-türkiyyətu, əl-rusiyyətu və s. Sonra, eynə mədrasətukum? Məktəbiniz haradadır? Aha. Mədrasu. Mədrasətuna
yadda saxla. Əgər sənə mədrəsə tukə, məsələn, soruşursa, lügatukə, rabbukə soruşursa, onda deyəcəksən mədrəsəti, lügati, rabbi, aydındır. Əgər mədrəsə tukum soruşursa cəmdə, seyyar tukum, nə bilim, lügatukum, onda bizim cavab versən. Mədrəsətunə, seyyaratunə, lügatunə, rabbunə. Aydındır. Hindidən soruşursan, eynə mədrəsətukum. Deyirsən ki, mədrəsətunə, mədrəsətunə. Aha, cavab ver. Deyinən ki, məscidə yaxındır. Qaribi fil məscidi, qaribi minəl məscidi. Qaribi bir dənə düzgün deyinə görüm nə deyirdin orada. Qaribu minəl məscidi. Birinci qaribu yox, qaribun. İkincisi də ki, sən bir dənə fikir ver, söhbət nədən gedir? Söhbət mədrəsədən gəlir. Mədrəsə müənnəsdir yoxsa müzəkkər? Mədrəsə müzəkkər. Mədrəsətun. Müənnəsdir. Demək ki, əgər o müənnəsdirsə, onun xəbəri də ona uyğun olaraq nə olmalıdır? Müənnəs. Müənnəs olmalıdır. Demək, bu olmalıdır ki, mədrəsətunə qaribətun minəl məscidi və ya minəl matari və s. İndi orada mətində keçəcəksiniz. Buna fikir verin, yaxşı. Biz demişdik ki, xəbər demək, isimlə, mübtədanla o da neynir? Uzlaşır. Həm halda, yəni raf halında, çünki onlar ikisi də həmişə raf halında olur. Həmçinin də demişdik ki, nədə? Demək, təzkir və tənisdə, yəni cinsdə də uzlaşır. Yaxşı, 6. Deyir, əntum muslimunə? Siz müsəlmansınız mı? Aha. Ənə başlayır sual cümləsi. Neynə cavab verməlisən? Nəam, bəli. Aysa, nəam və ya lə, bu halda nəam deyirik. Nəam, əntumu çevir indi cavabı, nə deyəcəksən? Biz müsəlmanıq, deyəcəm. Ərəbcə. Nəhnu muslimunə. Barakallah fiq. Nəam, nəhnu muslimunə. Bəsdir, bağla mikrofonu. Xəyal açsın. Bəli, bəli. Xəyal 7-ni oxuyuruq. Oxu. Əfi beytikun hədiqatun. Aha. Sənin çantan evdədirmi? Diqqətli ol biraz. Hədiqatun. Kum. Burada min nəyi bildirir? Cəmi bildirir. Sizin çantanız evdədir mi? Həqibətun deyil, bu, bə deyil bu. Hədiqatun, dəlnə qaf. Yəni, bağdır, bağ. Bağ? Aha. Əfi beytikum hədiqatun, sizin evinizdə bağ varmı? Nə cavab verəcəksən? Yenə ənə soruşur. Həmzətul istifəndən soruşur. Nəm? Nəm, nəhnu? Nəhnu yox. Nəm, fi? Nəm, fi? Beytukun. Evimizdə. Evimizdə necə olacaq? Fi beytinə. Fi beytinə hədiqatun. Ayəsə o. Yaxşı, indi lənən cavab verir. Orada bir şey soruşmaq olur mənə. Necə? Orada bir şey soruşmaq olar. Hə, buyur. Li indi var, onu istifadə edirlər orada. Burada səndən onu soruşmur axı. Səndən soruşmur ki, sənin belə deyək də sənin baxçan varmı? O sənə deyir ki, sizin evinizdə bağ varmı, baxça varmı? Sən də cavab verməlisən ki, bəli,
bizim evimizdə bağça var və ya xeyir, bizim evimizdə bağça yoxdur. Necə sual verilirsə cavab da elə yazılmalı, verilməlidir. Yəni bu çaşdırmasın sizi. Ona görə də indi deyə görüm xəyal. Əfi beytikum hədiqatun. İndi de ki, lə. Hə? İndi deyə ki, lə fi beytinə hədiqatun. Lə fi beytinə hədiqatun desən, deyəcəksin ki, yox. Evimizdə bağ var. Elə olmur axı, yoxdur deməlisən. Hansı ədatdan istifadə eləməlisən? İnşa ədatını. Hə, hansıdır o? Mə. Hangi müəllim? Lə, mə fi fi beytinə beytinə aha hədiqatun. Hədiqatun. Burada mə inkar üçündür. Leysənin mənasına da leysəni hələ keçməmişik. Hələlik ancaq məni istifadə edin. Yaxşı, 8-i oxu. Fə indəkum səyyəvətun səyyəvətun aha sizin maşınınız var mı? Aha. Nə deyəcəksən? Lə. Aha. Lə mə indəkum. Sən bunu çevirməlisən də xəyal. İndəkumu o soruşur sizdə. Sən cavab verəndə sizdə cavab verirsən. Bizdə olmaz. Bax. Bizdə də əlbəttə. Yox, qoy özü olsun. Hə. Lə. Hə. Mə. Unutmuşam mən məlumatı səni. Burada unutmalı heç nə yoxdur. Bunlar damirlərdir. Mən bunları cədvəldə sizə yazmışam. Demişəm ki, neçə dəfə deyirəm təkrarlayın. İkinci dəfə də artıq yoxlama kimi yazdırıram. Yəni bunları öyrənmək lazımdır. Və indəkum sizdə, indənə bizdə. Burada nə var ki? Kitabukum, kitabunə. Eyni şeydir də. Fikum, fiinə. Eyni şeydir. Lə, mə indənə səyyaratun. Və ya deyəcəksin ki, nəəm indənə səyyaratun. Yaxşı? Bəli. Yadınızdan çıxıb bir ələkə əxun. Mətində keçmişdir. Bir neçə dərs bundan qabaq. Bir də ələkə əxun. Nə cavab verirdin ona? Nəəm, li, axun deyirdin. Ləkə axun cavab vermirdin ki. Düzdür? Bəlmi. Hə. Bu da eyni şeydir. Deyir, ələkum, məsələn, ixvatun, sizin qardaşlarınız varmı? Deyirsə, nəəm, lənə, ixvatun. Yaxşı, 9-u da oxu. Yaxşı, bəsdir sən oxuma, bəsdir. Bəsdir, bəsdir, qoy, rəsul oxusun. Bəli, mən 9-u. Əyinə müdərrisə Əyinə müdərrisukum müəlliminiz haradadır? Davam elə. Müdərrisunə fil indəl müdiri müəlliminiz müdürün yanındadır. Barakallah. Görürsünüz, sualda deyir müdərrisukum sizin müəlliniz qardaş çevirdi dedi bizim müəllimimiz. Aha, onu da oxu Rəsul. Əntum müdərrisunə siz müəllimləsinizmi? Lə, ənə lə, nəhnu ətibbəu xeyriyiz, həkimdik. Və ya əgər müsbət cavab versən, nə deyəcəksən? Nəam. Nəam, nəhnu müdərrisunə. Bələ, biz müəllimlərik. Aydın oldu. Demək, bu çalışmanı nə inirsiniz? Bak, görürəm ki, burada çoxu çətinliyi çəkdi. Mütləq bunu yazıb mənə göndərsiniz. Mütləq. Demək, burada yazırsan, yaz, cavab ver, suallara cavab ver və nəyinə tərcümə elə. Və mütləq göndər. Yaxşı, ondan sonra keçirik növbəti tapşırığa. İqra vaktub. Oxu və yaz. Oxusun. Rəsul, sən oxu bir. Sən oxu, sən az oxudun. Bismillah. Nəhnu muslimunə. Biz müsəlmanlarıq. Allahu Rabbuna, Rəbbimiz Allahdır. Və İslamu
dinuna, dinimiz İslam'dır. Ve nebiyyü Muhammedun sallallahu aleyhi ve selleme, Resuluna, Peygamberimiz Muhammed'dir. Ve Kur'an-ı Kerim'u kitabuna, Kur'an-ı Kerim kitabımızdır. Ve Ka'betu kıbletu da, Kabe kıblemizdir. Ve Arabiyyetu lügatuna, Arap dili bizim dilimizdir. Arap dili, aha, bizim dilimiz Arap dilidir. Deydi. Yox, hələ düz deyirdin. Ərəb dili bizim dilimizdir. Fərq eləmir, belə də deyə bilərsin, elə də. Yaxşı, indi baxın, bu birinci var, ha. Biraz bəzi kitablarda fərq var. Fikir verirsiniz, mənim açdığım kitabda məsələn fərq var, amma Rəsul öz kitabından oxudu başqa cür. Rəsulun oxuduğu kimi daha yaxşıdır. Yəni, o daha yaxşıdır. Hər bir halda bunu əzbərləyirsiniz. Ancaq birincini. Əzbər. Dərsdən qabaq, 15 dəqiqə qabaq yenə açdıracağım inşallah cümə günü və hamımızdan bir-bir bunu özdə, yəni dayana-dayana, çaşa-çaşa yox. Quran ayəsi danışılmış kimi, Fatihə surəsini danışılmış kimi əzbər. Yaxşı? Bəsdir, Rəsul bağla mikrofonu. Zahid buradasan. Bəli. Ha, oxu. Əynə müdərrisukum, yə ixvanu. Ey qardaşlarım, müəlliminiz hardadır? Qardaşlarım deyil, bax, burada. İxvani olsaydı, qardaşlarım olar. Ey qardaşlar. Aha, davam. Xaracəl ənə minəl fasli və zəhəbə iləl budiri. O indi sinifdən çıxdı, müdürün yanına getdi. Barakolafi, gözlə. Əl-ənə sözünü keçmişikdə. Əl-ənə varfu zəməndir, zaman zərfidir, indi deməkdir. Və bu nədir? Demək, heç vaxt dəyişmir. Məbnidir, heç vaxt dəyişmir. Həmişə əl-ənə olur. Yaxşı? Yəni, fəthəli olur. Davam elə. Fi əyyi şəri'i beytukum. Sizin eviniz hansı küçədədir? Beytuna fi şəri'i ləzi əməməl məhkəməti. Evimiz məhkəmənin önündədir. Ayəsəm, əl-məhkəmə məhkəmədir. Amma düz orada bəzi sözlər də var. Fikirləş. Fi şəri'i ləzi əməməl məhkəmə. Deməli, evimiz o küçədə məhkəmənin önündədir. Evimiz məhkəmənin önündəki küçədədir. Yaxşı. Evimiz məhkəmənin önündəki küçədədir. Əməmədə keçmişi zarfı məkəndir. Məkən zərfidir. Oxu üçüncünü də. Əbunə sadiqu ammikum. Atanız. Atamız. Sadiq dostudur. Əmmin dostudur. Əmmin dostudur. Əmimin yox. Fikir ver orada, Damirə. Bu nə? Ammi demir ki, ammikum deyir. Sizin əminiz atamın dostudur. Əksinə, bizim atamız sizin əminizin dostudur. Əbunə sadiqu ammikum. Bizim atamız sizin əminizin dostudur. Bəsdir. Ya bir dənə də oxu, beşincini də oxu. Əntum müdərrisuna, siz müəllimlərsiniz. Lə, nəhnu ətibbəu. Xeyr, biz həkimlərik. Barakallahu fik. Davam eləyir bizdə Orxan. Bəli, müəllim. Əntum əbnəil müdiri, siz müdirin oğullarsınız mı? Bir də oxu, tələsmə, bir də oxu. Əntum əbnəul müdiri, siz müdirin oğullarısınız mı? Lə, xeyr. Nəhnu
حفظ نحن نحن حفظته. Aha. Hafadatun. Hafadatun. Yazıram. Cem'u hafidin. Hafid sözünün cemidir hafada. Hafid sözü de nedir? Neve demektir. Hafadatun neveler. Aha. Nahnu hafadatuhu. Ne demektir? Hafid neveler. Alim yoksa hafidin. Mən cəm sözünü bura yazmışam da mudaf mudaf elə eləmişəm. Gə bunu silsəm əgər hafidun olacaq təbii ki. Ha, başa düşdüm mən. Hafid cəmə hafidin yani. Hə. Aha. Orxan. Biz nəvələriyik. Ha. Biz onun biz nəvələriyik. Nəvələriyik. Biz onun nəvələriyik. Aha, davam. Bəli. Mədrəsətuna kəbiratun və mədrəsətukum səğiratun. Bizim məktəbimiz böyükdür. Sizin məktəbiniz isə balaca. Tamam. لنا حديقة جميلة في تلك تلك القر في تلك القرية. Bizim güzel bağımız var. O kenttedir. Yo, düz o, düz öyle. في تلك القرية. O kenttedir. Diyorsan ki o kentte bizim güzel bağımız güzel, var. Bəli, o kentte bizim güzel bağımız var. Kent demeydi. Kim bilmirse yazsın. Yaxşı, devam elə. Ahuna talibun fi kulliyyati tibbi. Kardeşimiz tələbədir tibb fakültesində. Düzgün tərcümə eləməyə çalışın da Azərbaycanca. Azərbaycanca sən elə deməyəcəksən. Deyəcəksən ki, kardeşimiz tibb fakültesində tələbədir. Barakalım. Oxu 10-cunda. Entum atibbaun. Atibbao. Siz həkimlərsiniz mi? Ba'duna atibbao. Bəzilərimiz həkimlərik. Və ba'duna mühəndisun. Və bəzilərimiz mühəndisik. Bitir daha. 2 dənə qalıb. Bitir. Allahu Rabbuna və Rabbukum. Allah Rabbimiz, Rabbim, Allah Rabbim, Rabbimizdir və Rabbinizdir. Aha, ama indi düzgün desən nə deyəcəksən? Allah bizim də sizin də Rəbbinizdir. Bəli, bizim də sizin Rəbbinizdir. 12-ni də oxu. 12. Eynə zəhəbdum ya ixvanu hara getdiniz ey qardaşlar? Ey qardaşlarım hara getdiniz? Ey qardaşlar. Ey qardaşlar hara getdiniz? Zəhəbnə ilə suqi bazara getdik. Barakalafik. Bağla mikrofonu. Bu çalışmanı qardaşlar, bu çalışmanı nə edirsiniz? Birincini dedik, birinci cümləni dedik ki, əzbərləyirsiniz. Qalan cümlələri isə yaz və tərcümə elə. Yaz və tərcümə elə. Mütləq tərcümə niyə görə istəyirəm? Çünki bax, məşq eləyəsiniz. Məsələn, soruşur burada ki, fikir verin, 6-cıya fikir verin. Deyir, əntum əvnə ulmudiri. Bu damirlərə məşqdir. Bax, 14-cü dərsdə, növbəti 15-ci dərsdə bizdə damirlər haqqındadır. Damirləri bitiririk inşallah. Ondan sonra demək olar ki, bir şey qalmayıb. 2-3 dənə qayda qalıb. Və qalan bütün dərslər hamısı qısa dərslərdir. İnşallah birinci kitabı artıq biz yaxınlaşırıq sonuna. Damirləri yaxşı-yaxşı demək təkrar edin. Deyir, əəntum əbnə ulmudiri. Sizdən soruşur ki, siz direktorun oğullarısınız mı? Sən nə cavab verəcəksən? Sən deyə bilməzsən ki, cavabda əntum sözü işlədə bilməzsən. Əntumu o deyir, çünki sizə deyir. Sən artıq nə deməlsən? Nəhnu deməlsən. Lə, nəhnu həfədətu. Xeyr, biz onun nəvələriyik. Ondan sonra, başqa var, hə, deyir ki, üçüncüyə baxalım. Deyir, fi əyyi şəri'in beytukum. Burada əyyi sözünü mən unutdum deməyə. İndi o barədə çalışma gələcək. Əyyi hansı deməkdir? Hansı? Deyir ki, sizin eviniz, baxın, beytukum, sizin eviniz hansı küçədədir? Sən cavabda deyə bilməzsən ki, beytukum fi şəri'illədi əməməl məhkəmə. Onların evini deyə bilməzsən, bizim evimiz. Çünki sual bizə verilir.
Ona göre cevabda deyir sanki beytuna fişşar'a illedi əməməl məhkəmə. Burada mənim ey olur. Nə? Fi ey olur burada. Yoksa fi ey, hə. Fiyə görə fi ey olur. Fi ey. Sual sizdir bu. Hə. Qoy onda bunu gəlmişkən qoy bunu keçək. Əslində dördüncə yox. Dördüncədə də ona gələcək. Yaxşı. Üç. Üçdə deyir ki, ad fil əsməl ətiyyətə ilə damairi kəmə huva muvaddaxun fil misal. Misalda göstərilən kimi nə edirsiniz? Verilən isimləri damirlərə izafə edirsiniz. Görürsünüz, misalda deyir beytun, beytukum, beytunə. Demək, burada hansı damirlərdən istifadə elədi? Kum, nə? Sizin eviniz, bizim evimiz. Aydındır. İndi ummunu deyir. Demək, kimdir bizdə oxumayan? Cavid, sən oxu. Mən oxuyum. Sən kimsən? Müthişdir mən. Bəyək səsim gəlmədi. Bayaq gəlmədi. Yaxşı, sən oxu, Cavid hazırlaş. Hə, oxu. İlk dörddən əni. Əmmukum. Birinci umdan başla. Ummun var orada. Hə, ummun. Aha. Ummun cəm şəkildə birinci cəmin deməli mənim yoxsa yox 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 ummun sözünə ummun aha ummunə ummun aha davam əmmukum əmmunə aha sadiqakum sadiqukum sadiqukum sadiqunə aha bir dənə Mədrasətun mədrasətukum mədrasətunə Aha bir dənə uxtun uxtukum uxtunə Ayşə Cavid davam elə axıracan Cavid heç yoxdur ki burada Kim qalıb mədrasə Hə Lugatun. Hansı dördüncüdür? Lugatun. Beytun. Lugatun bey. Heç olmasa müthişə qulaq asardın da. Sözə bu İki dənə damir əlavə versin. Biri kum, biri də nə? Hə, oxu. Lugatukum. Aha. Lugatunə. Lugatunə. Hə, indi din sözünü də de özün. Dinun. Dinukum. Aha, sonra? Dinuna. Dinuna. Aha, bəsdir, bağla mikrofonu. Kimsə var, oxumamış. Qaydaq təzdən, Rəvan. İki dənə sözü oxu, son iki sözü. Məllim, mən də oxuyaram da, Abdurrahim. Oxuyarsan, birinci Rəvan oxusun. Rəvan, tez. Əbun, əbukum, əbuknə. Hə, bir dəqiqə. Birinci nədir? Əbukum. Kum. Demək, burada nə əlavə elədin? Vav. Niyə görə vav əlavə elədin? Əbukum. Əb sözü hansı sözlərdəndir? Hansı isimlərdəndir? Deyə bilərəm, müəllim. De. Mən müzəkkər, cəmir müzəkkər, səli. Yox, tələsmə, Rəvan. Əsma-u sittə. Əl-əsma-u sittə. Əsma-u sittə. Əl-əsma-u sittədə nə olur? Raf halında vav əlavə olunur. Sonra nasb halında?
İnşallah imtihan olacağı bir neçə dərsdən sonra. Yəni keçən dəfəki kimi olmayacaq. Bu dəfə daha şiddətli olacaq imtihan. Və az bal yığanlar, yəni bilirsiniz də nə olacaq axırı. Ona görə də indidən işinizi bilin. Hə. Nas balında nə olur əsməsiddə? Əlif artırılır. Olur əbəkum. Cər halında da yə artırılır. Olur əbikum. Yaxşı. Əxunu oxu. Əbukum sonra. İkinci damiri də əlavə elə. Əbunə. Əbunə. Ay, sağ ol. Sonra öbürsü söz. Əxun sözü. Əxukum, əxunə. Barakalafik. Əxukum, əxunə. Bağla mikrofonu. Bu çalışmanı ne inirsiniz? Yazırsınız. Ancaq yazırsınız. Yaz. Kitabın üstündə də yaza bilərsiniz. Problem yoxdur. Dördüncü iqra. Hə, indi gəldi Eyyub məsələsi. Eyyub, qardaşlar. Eyyub nədir? Eyyub ismu istifhəm. Abdurrahim, başqa nə ismi istifhəmləri bilirdik biz? Ə hərfi idi. Mən, mə. Aso, mən, mə. Sonra? Eynə. Aha, mən, mə, eynə, deyin. Keyfəni keçmişdi? Bəli, keyfə, haliki. Keyfə necə? Keyfə necə? Aha, ondan sonra? Mətəni keçmişik? Xeyr. Mətə, nə zaman? Bunlar nədir? Demək, əsmal istifhəmdir. Yəni, sual isimləridir. Və bunlar hamısı məbnidirlər. Bunlar məbnidirlər. Yəni, eyrab olunmurlar. Aydındır. Görsünüz, eyni formada da qalırlar. Yəni, orada nə hərəkət dəyişir, nə bir şey. Eyyu da demək, ism istifhəmdir. Ancaq fərqi nədir Eyyunun? Eyyu nədir? Mu'rabdır. Eyyu eyrab olunur. İndi fikir verin, necə eyrab olunur? Özüm oxuyuram. Eyyu yəvmin hədə. Eyyunun mənası ümumiyyətlə nədir? Hansıdır? Hansı? Deyir ki, Eyyu yəvmin hədə. Bu hansı gündür? Və bir şey də yadda saxlayın ki, Eyyudan sonra mütləq isim gəlir və o isim nə olur? Mudaf iləyh olur. Yəni, Eyyu özü həmişə mudaf olur. Yadda saxlayın Eyyu barədə. Eyyu həmişə özü mudaf olur. Və özündən sonraki sözdə nə olur? Mudaf iləyh olur. Ona görə də məcrur olur. Baxın, deyir, Eyyu yəvmin hədə. Bu hansı gündür? Sonra cavab verir ki, hədə yavmus səbti. Bu, 6-cı gündür. Yavmus səbt, yadda saxlayın, həftənin bizdə həftənin 6-cı günü var. Bax, odur. Mən burada idafə var. Var. 6-cı gün. Sonra, əyyü şəhrin hədə. Şəhr nədir? Aydır. Ay. Deyir, bu hansı aydır? Deyir ki, hədə şəhru rəcəbin. Bu, rəcəb ayıdır. Rəcəb ayı, yadda saxlayın. Bu çalışma var, ha. Bunların hamısını, bunları çox-çox oxuyacaqsınız. Tərcümə eləyəcəksiniz. Bunu inşallah gələn dəfə yoxlama kimi olanda bunlardan soruşacaq. Yəni, kim nəsə danışanda soruşa bilərsən ki, bu hansı gündür, bu hansı aydır, bu hansı fakültədir, bu hansı küçədir, məsələn. Sonra deyir, Eyyü kulliyyətin hədihi. İndi fikir verin. Eyyü kulliyyətin hədihi. Bax, Eyyü şəhrin hədə. Hədə oldu. Niyə? Çünki şəhr sözü nədir? Müzəkkər. Ancaq kulliyyə sözü müənnəs olduğuna görə hədihi oldu. Və bunu çevirsək, olacaq hədihi Eyyü kulliyyətin. Aydındır.
Demek kulliyyətin müennes olduğuna göre hədihidən istifadə olundu. Bu hansı fakültədir? Ve bir dənə şey deyim, burada yazılmıyor. Eyyudan sonra gələn isim müennes olanda Eyyunun Eyyu da demək olar. Eyyətu da demək olar. Eyyu da demək olar. Eyyətu da demək olar. Eyyətu. Getdi. Aydındır. Görüm də adam. Tapım gətirim onu. Eyyü kulliyyətin hədihi və ya eyyətu eyyətu kulliyyətin hədihi. Ondan sonra deyir ki, hədihi kulliyyətü ticareti bu ticaret fakültəsidir. Abdurrahim, oxu tamamla. Fi ayyi madrasatin anta? Aha. İndi bax, biz demişdik ki, eyyü nədir? Mu'rabdır. Eyyü mu'rabdır. Mu'rab olduğunu hindi sübut olundu da bizə, düzdür. Bax, fi gəldiyinə görə onun əvvəlinə nə oldu? Abdurrahim. Məcrur oldu, məcrur. Məcrur oldu. Asıl. Aha, tərcümə elə. Sən hansı məktəbdəsən? Aha, cavab ver. Ənə? Ənə fil mədrasətil mütəvəssitatı. Mən yuxarı məktəbdəyəm. 11 illik orta məktəbdəyəm. Orta siniflər üçün olan məktəbdəyəm. Aha, davam elə. Min ayyu bələdin əntəyə uxtun. Uxtu. Min ayyu? Min ayyi bələdin əntə. Ay, sağ ol. Min ayyi. Görsən yenə də. Ənti. Ay, sağ ol. Yenə də. Demək, nə oldu? Min harfi cəri qoşulduğuna görə ayyuya. Ayyu da murabdı axı. Ona görə də cər halına düşdü və kəsra qəbul elədi. Min ayyi bələdin ənti ya uxtu. Və hər bir halda da, cavabını ver. Ənə minəl yunani. Aha. Mən, tərcümə elə. Sən hansı şəhərdənsən? Mən Yunanistandanam. Aha. Bələd. Mən orada ayyudan sonra bir gəlib bələd şəhər deməkdir. O, minə görə məcrur olub, min hərfi cərinə görə, yoxsa əyyüyə görə? Birincisi onu deyək ki, bələd ölkədir. Şəhər kənd kimi də keçə bilər. Amma müasir ərəb dilində işlənilən odur ki, bələd ölkəyə deyilir. Ona görə də min əyyi bələdin əntə, ənti, yəni sən hansı ölkədənsən, ona görə deyir ki, mən Yunanistandanam. Ənə minəl yunən. Bayaq dedim ki, Abdurrahim, sənə sualıba cavab olaraq. Bayaq dedim ki, əyyü, demək, işarə ismindən, sual ismindən sonra həmişə nə gəlir? Mudaf iləh gəlir. Əyyü həmişə mudaf olur. Fikir ver bütün cümlələrə. Əyyü yəvmin, əyyü şəhrin, əyyü kulliyyətin, əyyü mədrasətin, Eyyi mədrasətin, bir də eyyi bələdin. Demək, burada həm bütün cümlələrdə eyyu, demək, işarə, sual ismi mudaf oldu, özündən sonra gələn söz isə mudaf iləyi oldu. Bunu da nədən başa düşürsünüz? Hamısı, görsünüz, məcrurdur. Hamısı. Aydındır. Bəs eyyi nə üçün oldu? Eyyiyə həfucar qoşulduğuna görə məcrur oldu. Biz demişik ki, mudaf iləyi. Yazadır da. Nəyə başa düşdürüz yazıda? Eyyü demək nədir? Sual ismidir. Mu'rabdır. Yəni, eyrab olunur. Eyrab olunur. Həm mərfu ola bilir, həm məcrur ola, mənsub ola bilir, həm də məcrur ola bilir. Və əlaməti də nə olur? Zahiri olur. Ondan sonra həmişə mudaf olur. Və ondan sonra gələn isimdə mudaf iləyə olur.
Aydındır. Sualı olan var. Xeyr. Yaxşı. Beşinciyə baxırıq, kardeşler. Beşinci. İqra vaktub. Oxu və yaz. Demək, burada bizə bir qayda verir ki, yazın qaydanı. Əcəmi, yəni ərəb olmayan xüsusi isimlər xarici tənbin qəbul eləmir. Necə? Xarici adlar. Əcəmi deyir də ona ərəb olmayan. Əcəmi xarici adlar, əcəmi xüsusi adlar tənvin qəbul etmir. İstər kişi adları olsun, istəyir qadın adları olsun, istəyir ölkə adı, şəhər adı, nə bilim, çay adı və s. Əcəmidirsə, tənvin qəbul eləmir. Yalnız üç hərflilərdən başqa. Üç hərfli adlar bundan istisnadır. Necə ki, yadınızdadırsa əgər, demişdik ki, qadın adları hamısı, yəni istəyir ərəb adı olsun, istəyir əcəm adı olsun. Qadın adların dedik ki, biz, yəni qadın xüsusi adları da, qadın cinsində olan xüsusi adlar, istəyir Fatimətu, istəyir Zeynəbu, Məryəmu və ya demişdik ki, məsələn, Məkkətu. Fikir verirsiniz, hamısı müənnəsdir, xüsusi adlardır, hamısı nə idi? Tənvin qəbul eləmirdi. Və orada biz demişdik ki, üç hərfli adlar istisnadır. Və misal üçün, misal da yazmışdıq Hindun. Hindun demişdik ki, tənvin qəbul eləyə bilər. Görürsünüz, üç hərfdən ibarətdir. Bir, iki, üç. Hind qadın adıdır ərəblərdə. Hindun da deyə bilər. Burada da eyni şeydir. Burada da eyni şeydir. Qayda odur ki, bütün əcəmi xüsusi adlar demək, tənvin qəbul eləmir, yalnız üç hərflilərdən başqa. Üç hərflilər də adətən ikinci hərfi sukunlu olur. Misal üçün, Nuhun. İki hərfi ola bilməli. İki hərfli Allah ilə mən görməmişəm. Nuhun, Lutun, fikir verirsiniz, bunlar tənvin qəbul eləyə bilir. Yaxşı. Demək, biz artıq neçə dənə növ məmnu münəssarf keçdik. Tənvin qəbul eləyən, eləməyən isimlər. Birincisi, yadıma salın, deyin, tez-tez. Kim istəyir desin. Birincisi, Əfailə qadın cinsində olan xüsusi adlar. İkinci, Əlif nunlan bitən. Əlif nunlan bitən sifətlər. Yəni, fəalənu babın. Fəalənu vəzində olan, məsələn, qadbənu, mələnu, cəvənu və s. Aha, iki. Sonra, üçüncü. Mərbutuna bitən kişi adları. Aha. Təmərbutu, onu da birinci əlavə eləmək olardı. O da ləfsi müənnəsdir, müənnəs ləfsidir. Usamətu, Muaviyyətu və s. Ondan sonra, bayaq birinci kimsə dedi feillərin vəzinləri. Hə? Əf-iləu. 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 Fu'aləu vəzinində olan. Feil deyirəm, əstəğfurullah. İsimlərin cəmi. Əf-iləu və fu'aləu vəzinində olan isimlər, cəmlər. Də tənvini qəbul eləmir. Və indi də keçirik ki, demək, əcəmi adlı xüsusi isimlər tənvin qəbul eləmir. Və misal üçün də fikir verin, Williamu, Eduardo, Londonu. Londonu nədir? London. William, elə William. Edward, elə Edward. Barisu, Paris. Pakistanu, Pakistan. İstanbulu, İstanbul. İbrahimu, İsmailu,
إسحاق يعقوب أيوب سليمان داود يونس إدريس سورة جبرائيل ميكائيل فرعون. Demək, bunlar hamısı əcəmi xüsusi isimlərdir. Bəziləri insan adıdır, görürsünüz, bəziləri mələk adıdır, bəziləri ölkə adıdır, bəziləri şəhər adıdır. Hamısı nədir? Əcəmi xüsusi adlardır və ona görə də heç biri tənvin qarşıdır. Səsiniz getdi, müəllim. Söz getdi, müəllim də. Səs var indi. Var. Gəldi. Yaxşı. Harada qalmışdı o biz? Çoxdan dayan kəsilmişdi səsim. 15 saniyə olar. 30 saniyə olar. Hə, bildiniz də bu sözləri. Bunları oxuyun və yadda saxlayın bu xüsusi isimləri, çünki ola bilər yoxlamada bunları deyim düzgün yazılmağınıza baxım. 6-cı iqra il misalatu ma havli il cümlə al atiyətə misləhu. Burada da birinci demək misal verib sizə. Birinci deyir əntə zəhəbtə. Yəni sən getdin. İndi deyir ki bunu cəmə çevir. Əntum zəhəbtum. Siz getdiniz. Görürsünüz əntə birincisi nədir? Damir munfasıldır. Sən əntədir. Siz demək istəsən, əntum deməlisən. Həmçinin damir muttasildə feylə bitişən. Zəhəbə feyli idi. Necə oldu bu zəhəbtə oldu? Zəhəbə feyli idi. Düzdür, baxın. Zəhəbə. Üstə gəldik. Damir. Oldu zəhəbtə. Və zəhəbtə olanda da bir dənə dəyişiklik burada baş verir ki, fikir verin. Bə əvvəl fəthəli idi, indi sukunlu olacaq. Zəhəbtə, zəhəbtu, zəhəbti və s. Hamısında bə sukunlu olur. Yaxşı. Ancaq desin demək, zəhəbtə, sən getdin, siz getdiniz demək istəsək, deyəcək, zəhəbtum. Tə damiri yenə də olduğu kimi qalır. Sadəcə nə olur? Öz hərəkəsini də dəyişir. Əvvəl fəthə idi, indi damma olur. Buradakı mimdəki nədir? Cəm bildirir. Cəm bildirir. Kişi cinsində olan cəm bildirir. Yaxşı. Kim oxumaq istəyir? Oxuyun mən. Oxuyun mən. Oxuyun siz kibir. Demək, 2-2 oxuyun. Əntə, aha. Əntə xaraçtə minəl fəsli, əntum xaraçtum minəl fəsli, əntə cələstə fil fəsli, əntum cələstum fil fəsli. Bəsdi, Əbrahman. Əynə zəhəbtə yə əxi, əynə zəhəbtum yə ixvəni, liməzə xaraçtə minəl fəsli yə vələdu, liməzə xaraçtum minəl fəsli yə əvlədu. Barakallahu fikum. Aydındır, bunu da yazırsınız. İstəyirsiniz, kitabda yazın. Əl-kəlimətul cədidə Əl-həfidu İbnul İbni Av İbnul Binti. Nə deməkdir? Əl-həfid, yəni nəvə. İbnul İbni, yəni oğlum oğlu Av və ya İbnul Binti, yəni qızın oğludur. Yəni nəvə. Cəmi də nədir? Həfədətun. Həfədətun. Başqa cəmi də var. Kim istəyir, öyrənsin. O da nədir? Əhfədun. Əslində, bundan başqa da cəmləri var. Əhfədun və ya həfədətun.
Kulliyatü şeriatı, şeriat fakültesi, kulliyatü hendeseti, hendese, mühendisliği fakültesi, kulliyatü ticareti, ticaret fakültesi veya bizde bilmem de necədir, ticaret fakültesi ümumiyyətlə var mı bizde? Belki komersiya fakültesi deyilir ona. Yox, iqtisadiyyat daha ümumi sözdür. Bu sırf ticaretdir. Ondan sonra, Ad-Dusturu, İndi burada ola bilər bəzi nüsxələrdə kitab yoxdur bu. Ad-düstur elə düstur, qanun, düstur, qanun və s. bu mənadadır. Əl-əxu cəminidir ki, ixvatun və ixvanun, bunu bilirsiniz qardaş. Əhlən və səhlən və mərhəbən dedik ki, salamlama və xoş gəldi ifadəsidir. Nəsraniyun cəmi nəsara, fikir verin, nəsrani xristiyan. Tək nəsraniyyun, əgər qadındırsa nəsraniyyətun, yaxşı, cəmi nəsara xristiyanlar, əl-yunanudakı Yunanistan. Bu qədər. Əslində bu dərs çox asandı, burada elə bir qaydamız olmadı, əsasən damirlər barədə danışdıq. İndi əgər kiminsə sualı varsa bursun tez, sağollaşaq. O nəsraniyyun qadın... Qadın dizisində çevirəndə o cəm müzakkər səlm olacaq, müənnəs səlm olacaq. Nəsraniyyətun. Nəsraniyyət. Ola bilər. Nəsara da olacaq hər bir halda, amma düz mən nəsraniyyət eşitməmişəm Allah aləm, amma ola bilər. Çox güman ki elədim. Yəni iki cür düzələcək. Nəsraniyyətunun cəmi olacaq həm nəsara, həm də nəsraniyyət. Allah aləm ancaq görünən budur. Başqa kimin sualı var? Heç kimi. Ona görə sağollaşırıq. Allah aləm. Sallallahu aleyhi ve sellem. Muhammed. İnşallah cümə günü görüşərik. Assalamu aleykum və rahmatullah.